Sara, mən səni sevirəm. Amma mən səni sevmirəm. Saranı özüm ərə verəcəm, başqasına. Gülzar qələt eləyir, mənim uşağımı ərə verir. Nə olub, nə baş verir burada? Nə olacaq, evdən qaçıb. Deməli, dünən gecə səni, mən gözümlə gördüm. Səni iti qovan kimi qovaram evdə. Mən gələnə qədər bu evdə olmasın. Eşitdin məni? Öləsən sən nədə? Öləsən! Yenə kimi salmısan et səsini! Mən evlənəndən sonra başqa evdə yaşamaq istəyirəm. Tural burada yaşayacaq, bəs? Bir qadın serialı bu axşam saat 21:30-da.